Bunların hamısının qarşısı alınmalı, Azərbaycanın bütövlüyünü saxlamalı və Azərbaycan xalqını səfərbər edib bir məqsədə erməni təcavüzünün qarşısını almasına yönəltmək lazımdır. Bu işləri görmək də asan bir məsələ deyildir. Biz bu müddətdə bu işlərlə məşğul olduq və siz şahidsiniz ki, artıq son aylarda Azərbaycan ordusu öz gücünü toplayıbdır. Azərbaycan xalqında milli vətənpərvərlik hissi yüksəlib qalxıb, döyüş ruhu qalxıb, Azərbaycan xalqı artıq özü dərk edib ki, o öz torpağını özü qorumalıdır. Əgər o öz torpağını qorumasa özü, heç kəs kənardan gəlib onun torpağını qorumayacaqdır. Bu da ola biləsi şey deyil.